Bismillahirrahmanirrahim. İnnel hamdalillah nahmeduhu ve nestaînuhu ve nestağfiruh ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti amâlinâ. Men yehdihillah fela mudille leh ve men yudlil fela hâdiye leh. Ve eşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlühü sallallahu aleyhi ve âlihi ve sellem. أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وآله وسلم وشر أمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار محترم قرشتر إلش ورق هرب النزي الله سبحانه وتعالى السلام عليكم السلام عليكم السلام عليكم ورحمة الله ورب النون دليرم شيء بوزم مزمزي mübarək eləsin, bərəkətli eləsin və Allah subhanahu teala hər birimizi rəhm eləsin. Necə ki, alimlər deyir, rəhməkallah, məsələn, şeyx Mücəddid, Ət-Təmimi, rəhməullah, hətta kitabını belə başlayır, deyir, rəhməkallah, yəni Allah sənə deyir, rəhm eləsin. Rəhməkumullah mən də sizə deyirəm. Bunda mənası nədir? Necə ki, qeyd eləmişdik. Yəni, Allah subhanahu teala sizi keçmiş günahlarınızı bağışlasın və gələcəkdə də günahlara düşməkdən qorusun. Deməli, qardaşlar, biz davam edirik Rəbbimizin izni ilə övladların, valideynlər üzərində olan haqlar. Bugünə kimi keçdiyimiz haqlar hansılar idi? Onlar idi ki, övladın dünyaya gəlməmişdən qabaq olan haqlar. Bugünlər Rəbbimizin izni ilə Allah subhanahu müvəffəq eləyərsə, artıq daxil oluruq ikinci qismə. Bu hansı qisimdir? O qisimdir ki, övladların haqqı hansı ki, dünyaya gələndən sonra artıq. Burada da Şeyx Hafizullah deyir ki, 13 dənə məsələ var. 13 məsələ var. Bugünlərimdəki birincisini Allahın izni ilə başlayaq. Birinci nədir? Ən yəkun istiqbəluhu vəfqə sünnəti. Yəni, onun dünyaya gəlməsini, onun qarşılamaq sını necə olmalıdır? Allah Rasulü s.ə.v-in sünnəsinə müvəffəq olmalıdır. Sonra gətirir Şeyx Rəhməllah, Həfizəullah, yəni Şeyx Abdullah Buxari Həfizəullah, onun kitabıdır, necə ki, bilirik. Allah subhanahu teala onu qorusun. Demək, İbn Qayyim Rəhməllahın qovlunu gətirir və deyir ki, Şeyx deyir ki, fi istihbabi bişaratin mən vulidə ləhu vələdun və təhniyə. Deməli, bəyənilir ki, kimin yəni, övladı olubsa, yəni onu müjdələmək və həmçində təbrik eləmək. Bu, bəyənilən əməllərdəndir. Allah subhanətən izni ilə qabaqda Rəbbimiz müvəffəq eləyərsə, bunun fərqini izah edəcəyik. Yəni, buşr nədir və təhniyə nədir? Dəlil olaraq da nə gətirir Şeyx burada? Hud surəsinin 71-ci ayəsini. Fəbəşşərnəhə bi İshaqa və min varai İshaqa Yaqub. Biz zir onu deyib İshaqla, İshaqdan ardınca Yaqubla müjdələdik. Yəni kimi? İbrahim əleyhissalam. Yəni müjdələmək. Yəni söz ki, bu müjdə kimdən idi? Mələklər tərəfdən. Sonra isə Hicr surəsinin 53-cü ayəsində Allah subhanahu deyir qalu la təucəl inna nubəşşiruk bi ğuləmin alim. Bu da sözsüz ki İbrahim əleyhissalamdan gedir. Burada da söhbət. Mələklər yəni İbrahim əleyhissalama deyir qorxma. Biz həqiqətən səni yəni, biz həqiqətən səni bilikli bir oğlanla müjdələyirik. Yəni, onlar belə dedilər. Burada qaraşlar baxsaq, bi ğuləmin alim, birincisi burada müjdə nə idi? Sözsüz ki, İshaqla idi müjdə. Yəni, İshaq aleyhissalam ilə. Yəni, ikincisi nə idi? Yəni, ki, Səadi rəhməllah deyir təfsirində bu ayətin. İkinci müjdə nə idi ki, oğlan idi. Artıq bilinirdi. Bi ğuləmin. Üçüncü nədir? Ey
kesirul ilmi. Yani onda çoklu ilim olacak. Yani ilim sahibi olacaktı. Bi gulamin alim. Sonra ise arkadaşlar növbəti dəlil də ki müjdələnməyə Şeyh Rəhməllah Hafizullah Məryəm surəsinin 7-ci ayəsini gətirir Zəkəriyyə aleyhisselam haqqında. Ya Zəkəriyyə inna nubəşşiruka bi gulamin ismuhu Yahya. Lem nec'alhu min qablu semiyyə. Mənada tərzinə ey Zəkəriyyə səni Yahya adlı oğulla müjdəliyirik. Biz bu adı ondan öncə kimsəyə qoymamışdıq. Burada qardaşlar həmçində Şeyh Sa'di Rəhməllah bu ayətin təfsirində yəni Yahya adını açıqlayaraq deyir, birinci deyir mənası nədir? Yahya odur ki həya hissiyyə. Yəni hiss olunan həyat. Yəni bizdə verilən həyat yoxdur o. Yəni olunan həyat. Mənası budur. İkinci nədir? Və yəhiyə həyətən mənəviyyən. Mənəvi həyat. Və hiyə həyatu qalbi. Və ruhi bil vəhiy və ilmi və dini. Və ikinci də ki, qarşıda nə? Yəni, mənəvi həyat verilir. Bu da nədir? Qəlbdə olan və ruhda olan vəhiyə yəni vəhlə və elmlə bildirilən, yəni vəhlə bildirilən, yəni elm və din. Və burada sözsüz ki, ixtilaflar var. Nə baxımdan ixtilaf? Ümumiyyətcə yəni onun kimi birisi olmaması, yəni bu ixtilaflara daxil olmayaq Allahın izni ilə, yəni bu ad, amma bu adda yəni ixtilaf yoxdur ki, Yahya aleyhissalamla qabaq heç kimə verilməmişdi. Bu da mənası, yəni həyatdır. Həyat hissi, hiss olunan və həmçinindəki mənəvi. Artıq bildik bunların fərqini. Və həmçinindəki qardaşlar, bu müjdələmək, yəni artıq bu həmçinində yəni bizim dinimizdən qabaq da olubdur. Necə ki, Buxarədə gəlir, səhih hədisdir, Allah Rasulü s.ə.v-in dünyaya gəlməsi. Allah Rasulü s.ə.v-in وَلَمَّا وُلِدَ النَّبِيِّ s.ə.v-in بَشْرَدْ بِهِ ثُوَيْبَ عَمَّهُ أَبَى لَهَا Allah Rasulü s.ə.v-in dünyaya gələndə ثُوَيْبə gəlir Əbu Ləhəbin yanına. Əbu Ləhəb də bilirsiniz də Allah Rasulü s.ə.v-in əmisi olur. Və onu müjdəliyir. Müjdəliyir. Və deyir, və kənə məuləhə. Və o da onun qulu idi. Və qalət, qad vulidə leylətə li əbdilləh ibnun. Deyir, bu gecə deyir, Abdullahın oğlan adan olubdu. Fəətəqəhə Əbu Ləhəbin. Sururan bihi. Və o deyir, sevinç aləməti olaraq neyinir? Onu azad edir. Azad edir. Bəli, şeyx, burada bir məsələyə toxunacaq Allahın izniyə. Şeyx İbn Baz Rəhməllah deyir ki, bu məsələ haqqında bilmirəm, amma şeyx burada gətirib də onu. Şeyx Abdullah Buxari, Hafizullah. Ki, Allah Subhanahu Wa Taala də cəhənnəmdə onun bax, bu barmağın arasından su axacaqdı və onunla onun əzabı biraz yüngülləşəcəkdi. Bu əməlinə görə. Allah Subhanahu daha doğrusunu bilir. Hədis də ki, Buxarədə nizdidir. Kitab nikahdə. Və sonra şeyx bura qeyd edir ki, "Və ləmmə kənət el-bəşəratu təsurul əbdə və tufrihuhu" Yəni, stuhibbə lil-muslim ən yubadirə ilə məsərrəti əxiyhi və iləmihi bimə yufrihuhu. Deyir, bu deyir, yəni müjdə, artıq yəni övlad müjdəsi, yəni qulu sevindirici haldır və sevinir ona və müsəlman da deyir, üzərinə düşər ki, tələsmək onun sevincini paylamağa və onunla bu müjdələndiyi bir şeylə, yəni oğlan və yaxud da qız fərqi yoxdur,
onunla onu elan eləmək və sevincini paylaşmaq. Və necə ki, qardaşlar, qeyd elədik, burada dedik biz, وَالْفَرْقُ بَيْنَهُمَا Yəni, büşri ilə təhniyə, yəni bunun fərqi nədir? Şeyh Əfsullah dedi ki, اَنَّ الْبَشَارَةَ بَشَارَةً اِعْلَامٌ لَهُ بِمَا يَسُرُّهُ Dil, büşra nədir? Eylan eləmək, onun yani sevincini, olan sevincini üzə çıxartmaq, eylan eləmək. Və təhniyə duaun ləhu bil xeyri fihi bə'd ən alimə bihi. Təhniyə nədir? Təbriş. Əslən, belə, yani birbaşa tərzim eləsə, bu təbriş deməkdir. Amma təbriş nə qəsd olunur burada? Dua. Nə vaxt? Artıq o eylanı bililəndən sonra artıq o insan üçün dua eləmək. Xeyir dua eləmək. Buna da ki, dəlil nə gətirir? Kəb ibn Məlikin Allah subhanahu tərəfindən tövbəsi qabul olunmasını. Və lihəzə ləmmə ənzələllahu təvbətə Kəb ibn Məlikin və sahibəyhi zəhəbə iləyhil bəşiru fəbəşşərəhu. Deyir Allah subhanahu tələ Kəb ibn Məlikin və onun iki dostunun tövbəsi haqqında, yəni nazil olmandan sonra, tövbəsi qabul olmasında ona müjdə verən gedir, müjdəliyir. وَلَمَّا دَخَلَ الْمَسْجِدَ جَاءَ النَّاسُ فَهَنَّوُهُ Və o dir, məscidə artıq daxil olanda ne nədirlər? İnsanlar başladılar onu təbrik eləməyə. Və həmçində bura, yəni şeyx dediyi məna, təbrik, yəni dua eləməyə, yəni şükür eləməyə. Və sonra isə qardaşlar, bu yəni insan üçün yəni sevinmək və yaxud da ki, yəni insana yalnız dua eləmək onun oğlu olması barəsində, yəni oğlu olan halda bu bəyənilən bir şey deyil. Onun üçün şeyx də burada qeyd edir. Və lə yənbəğli rəculi ən yuhənniyə bil ibni və lə yuhənniyə bil bint. Yəni, kişidir yaraşmaz ki, neynəsin? Yalnız onun oğlu olanda sevinsin. Və yaxud da yalnız kimisə oğlu olanda bir dua eləsin. Və yaxud da nə təbrik eləsin. Bəl, yuhənni bihimə. Əksinə neynir? Sevincində olur. Və sevinclə qabul eləyək hər bir kişisini. Bu, İslamdan qabaq olan halı idi. Əlhəmdülillə. Yəni, Rəbbimiz Allahın izniyle bizim dinimizdə yəni, qadınlar üçün böyük məqam var. Ona görə də ki, yəni, necə ki, biz buradan da elə başa düşdük, yəni, kişinin salih olmağı kifayət eləmir. Gələk, ana da salih olsun ki, övladı salih böyütmək üçün. Və sonra isə qardaşlar, yəni, övladı qarşılamaq, yəni, anadan olandan sonra artıq, burada şeyx gətirir təhnik. Təhnik nədir? Təhnik Allah Rasulü s.ə.v-in bir kimisə övladı olanda gətirərlərdi və Allah Rasulü s.ə.v xurmanı, ərəb xurmasını çeynəyərdi, sonra neynəyərdi? Çeynəyərdi, onu tam şəkildə həll eləyərdi ki, uşaq üçün rahat olsun. Sonra sürtərdi onun damağına. Və hətta o, artıq onu boğazında hiss eləyərdi. Yəni, ilk uşaq anadan olanda. Bu məsələ barəsində, bu da ki, gəlir səhihində, yəni Buxari və Müslimdə gəlir. Şeyx burada gətirir, min hədis Əbi Musa, Əbi Musadan gətirir, radiyallahu anhu tə'alə. Qalə, vulidəliyə qulamun, mənimdir bir oğlum oldu. Fəəteytu bihi nəbiyyə sallallahu aleyhi səlləm, fəsəmməhu İbrahimə, fəhənnəkəhu bitamratin. Və dəələhu bil bərəkəti, və dəfəəhu iləyi. Mənimdir oğlum oldu, gətirdim onu deyir, Allah Rasulü s.ə.v-in yanına, onun adını İbrahim qoydu və həmçin dediyimiz kimi, nə nədir?
hurmanı sinədə ağzında və onun ilk yana ağzına tam nə çatdı? Hurmadan. Və sonra isə onun üçün dua elədi, bərəkət dilədi və sonra qaytardı mənə. Burada məsələn bəzi insanlar burada sözsüz ki gedir Allah Rasul sallallahu əleyhi və səlləmə. Yəni Allah Rasul sallallahu əleyhi və səlləmə yana gətirdi. Burada məsələ var. Yəni Allah Rasul sallallahu əleyhi və səlləmə sonra bunu kimsə başqadan edə bilərmi? Yəni gətirə bilərikmi? Təbərrük edə bilərikmi? Bu Allah Rasulu idi sallallahu əleyhi və səlləm. Sahabələr məsələn gətirərlərdi. Onun tübürzəyində hər bir şeyində bərəkət var idi. Hətta belə hər bir şeyin dəstəmazından sonra. Amma bunu yəni Allah Rasul sallallahu əleyhi və səlləmdən sonra Abbak radiyallahu anh, Ömər, Osman radiyallahu anh, Ali elədilərmi? Və yaxud dəstəmazın suyundan təbərrük elədilər. Və yaxud da nə? Həmən bu məsələni elə, xurma məsələsini. Onun görə burada sizə Allahın izni ilə Şeyx Abdülmuhsin Əl-Əbbad Həfizəhullahın qovulunu, yəni rəyini gətirmək istəyərdim və dəlillərin həmsini nədir bu barədə? وقد كان صحابة رضي الله عنهم وارضاهم يأتون بالأولادهم إلى رسول الله صلى الله عليه وسلم ليحنكهم وذلك بأن يمضى تمرة ثم يخرجه إذا تفتت وذابت فجعلها في حنكه صبي ويدلكها بها ويصل إلى جوفه تلك الحلاوة. نزلك على أشتر إزاخ الأدن إلى السبنان قباق Neynələri sahabələr? Onların bir oğladı olardısa, Şeyx burada Hafizullah gətirir, deyir, neynələrdi? Gətirərlərdi Allah Rasulü s.ə.v-in yanına, övladlarının. Və Allah Rasulü s.ə.v neynələrdi? Götürərdi yəni xurmanı, qoyardı ağzına, çeynəyərdi. Sonra isə qoyardı o həmən təzə olmuş uşağın ağzına, damaqlarına sürtərdi. Hətta o boğazında hiss edənə kimi o şirinliyi. وبدأ نادي الشيخ هو وتكون هذه التمرة مما مسه جسد الرسول صلى الله عليه وسلم. بدأ أعتقد همن أخر ما ذي الله رسول صلى الله عليه وسلم يعني جسدنا دايدي أغنى دايمش oldu. وبدأ هم سنين ده onun tübürzeğine karıştı صلى الله عليه وسلم. وكانوا يتبركون بلعابه yani onun deyir tüvürcəyindən belə bərəkət yanı umid edirlərdi. Allah Rasul s.ə.v-in. Nə üçün? Onların təzə olmuş uşaqları üçün. Və həmçində bura şeyx gətirdi və yətəbərrəkunə bi şəərihi. Və həmçində ki, onu təbərrük edirlərindən saçından. Və şeyx elə bura gətirir nə və yətəbərrəkunə bi fadli vuduihi. Və həmçində onun dəstəmazından qalmış sudan sonra. Və sər ilə əxir. Və bizə lazım olan şey nədir bura şeyxdən? Fələ yəzhəb ilə əhədin liyəhənnikə min əcli təbərrük bihi. Və amma Allah Rasul s.ə.v-dən başqa heç bir şəxsin yanına getməzlərdi. Onu eləmək üçün. O feili, o əməli. Neynərdi? وَإِنَّمَا الرَّجُلُ يُحَنِّكُ وَلَدَهُ وَمْرَأَتُ يُحَنِّكُ وَلَدَهَا. Kişi öz oğladını yani hurmiyla ağzında çiğneyip öz oğladına verərdi və qadın da həmsinin öz oğladına verərdi. وَلَكِنْ لَا يَذْهَبُ إِلَى أَحَدٍ مِنْ أَجَلِّ تَحْصِيلِهِ بَرَكَةً. Ama başqa bir şəxsin yanına getməzlərdi ki, ondan yanı bərəkət əldə eləmək üçün. Lənnə həzə xassun bi Rasulilləhi s.ə.v. Ona görə ki, bu Allah Rasul s.ə.v-ə xass olan bir şeydir. Və lənnəm ləm yəkunu bə'lə zəlikə yəzhəbun ilə Əbi Bəkrin, Əv Umərin, Əv Uthmanin, Əv Uthmanə, Əv Aliyin. Və ona görə ki, onlar deyir, ondan sonra, yəni Allah Rasul s.ə.v-dən sonra, Nə Əbu Bakirin yanına getdilər, nə Ömərin, nə Osmanın, nə də ki Ali radiyallahu anh. Və hum xayrun nəsi bə'd Rasulillah s.ə.v. Və onlar da insanların ən xeyirliləridir Allah Rasul s.ə.v-dən sonra. Bu da ki, nədir qardaşlar bizə? Yəni,
Elhamdülillah, hadisi götürdük, əsas əlimizdə var. Və sonra nə edəməli? Bax, sələfin fəhmi budur. Artıq görürsən, gətirir ki, yəni, sahabələr necə əməllərdir bu hədisə? Və belə də başqa məsələlərdə. Yəni, biz sələf fəhmi deyəndə budur, baxırıq ki, sahabələr bunu necə başa düşdülər bu hədisi, necə əməl elədilər. Və sonra şeyx Hafizullah burada gətirir ki, وَأَمَّا النَّوَوِي رَحْمَهُ اللّٰهِ فِي اِسْتِحْبَابِ تَبَرُّكِ بِأَهْلِ الْفَضْلِ Yani Şeyh İmam Nevevi Rahmetullah getirmesi ki, beğenilir faziletli insanlarla teberruk elemek فَغَيْرُ صَحِي Bu dir sahih değil. لَيَنَا تَبَرُّكِ بِشَخْصِ النَّبِي صَلَى سَلَّمْ وَهُوَ الَّذ۪ي ثَبَتَ Ona göre ki deyir, təbərruh, yani bərəkət götürmək yalnız Allah Resulü sallallahu aleyhi ve sellemin şəxsinə aid idi. Və əmmə qeyrəhu fələ. Amma o ki qaldı başqasına, yox. Və lihəzə zəkər Şatibiyyü fi kitabihi İqtisam. Ona göre deyir, bu məsələyə göre Şatibi rəhməhullah kitabında, İqtisam kitabında zikr edir. Və ən كون صحابة رضي الله عنهم وارضاهم لم يفعلوا ذلك مع أحد بعد رسول الله صلى الله عليه وسلم. يعني صحابلار يعني أصلين صحابلاري صحابلار bu şey yani Allah رسول صلى الله عليه وسلم'den sonra hiçbir şahsen ilemediler. Sonra bizi şeyh dinle yani öyle Şatibin sözünü getirir. يدل على أن هذا العمل إنما هو خاص به صلى الله عليه وسلم ولا يعتاد ولا يتعداه إلى غيره. Bu da ki qaraşlar, yani Şatibi rahimehullah deyir ki, bu əməl, yani təbərrük eləmək Allah Resulü sallallahu aleyhi ve sellemə xasdır. Və bu şeydə ki başqası ilə eləmək bu caiz deyil, düzgün deyil. Ona görə ki, və şeyx bura nə gətirir? Mə məhsə cəsədü huva mübərək. Yəni, onun yanı cəsədinə nə dəyərdirsə, o artıq bərəkətli olardı, mübarək olardı. Və qədər cəyə mə yədurlu aleyhi. Ona görə ki, buna görə dəlillər var, əsaslar var ki, buna dalalət eləyən. Ki, Allah Rasulü s.ə.v-in nə bədəninə dəyərdirsə, nə əlinə götürərsə, o bərəkətlənərdi. وَلَمْ يَأْتِ شَيْءٌ يَدُلُّ عَلَى أَنَّ يُعَامِلُ غَيْرَهُ بِهَذَا الْمُعَامَلَةِ وَهِذْ بِرْ دَلَيْلْ وَارِدْ اُلُمْ يُبْشِي Yani Allah Resulü sallallahu aleyhi ve sellem'le yani gerisine bu muameleni elemeyi olar. Bu da getirir, harada kardeşler, Sünen, Şerh Sünen Ebu Davud'da 4. ciddi 57. sayfa. Ve sonra ise kardeşler, Şeyh ile burada, Şeyh Abdülmuhsin, Hafizullah gətirir Əlləmə İbn Baz'ın qovulunu Su'ulə səmməhətul validi Əşşeyx İbn Baz rəhməhullah ta'alə ən zəhəbi bil ətfəli iləl uləmə li təhnikihim Şeyx İbn Baz rəhməhullahdan soruşulur ki nə? Yəni alimlərin yanına aparmaq övladları, uşaqları daha doğrusu nə üçün? Həmən o feyli, o əməli eləmək üçün, yəni onlar ağızlarında çeynəsin xurmanı və sonra mı isə uşaqların ağzına daddırsınlar. Fəmənə əzəlikə və qalə və şeyx rəhməullah tealə buna qadağa eləyir, deyir olmaz və deyir, yuhənnikuhu əbuhu əb ummuhu, sümmə qalə, deyir, onu ya atası eləsin bu əməli və yaxud da ki anası eləsin. لو فتح باب التحنيك لتوسع الناس فيه. Əgərərim deyir, bu qapı deyir, açılsa deyir, insanlar deyir, bu məsələdə, yəni bu babda, yəni qapı genişlənəcəkdir. Artıq yəni, götürəcəklə başqa məsələlərdə də artıq təbərrük eləməyə başlayacaqlar. Bu da ki, Risalə, Məsəili Əbi Umar, kitabın adı belə, Əs-Səddəxən, Lil-İmam İbn Baz rəhməhullah ta'alə, 43-cü səhifə. Rüviyə ənin İmam Əhməd rəhməhullah ta'alə və həmsində rəvatı onur İmam Əhməd rəhməhullahdan, ənəhu vulidə ləhu vələdun.
Onun evladı olur, oğlu olur. فَقَالَ لِأُمِّهِ حَنِّكِيهِ Ve o deyir, onun anasına deyir ki, ona yanı bu feyliyle, neyine yanı? Hurmanı çeyine ve koy ağzına. Bu da ki, تُحْفَةُ الْمَوْلُودِ بِيَحْكَامِ الْمَوْلُودِ 66. sayfə. O həmçindəki qaraş var. Yəni bunu bilmək lazımdır ki, şeyx burada qeyd edir ki, vaqtul tehniki huwa hina wiladatihi. Buna vaxt olur, o anadan olanda, yəni uşağın ağzına heç bir şey dəymir. İlk olaraq onun ağzına dəyən nə olur? Yəni xurma olur. Buna dəlil də ki, yəni Ayşə rəziyallahu anha qalet. Ceyna bi Abdullah ibn Zebir ilə Nəbi sallallahu aleyhi ve sellem yuhannikuhu fətələbənə tamratan. Və biz, yani Allah Resulü sallallahu aleyhi ve sellem yanına gəldik. Abdullah ilə İbn Zebir Zebirlə. Ki onu neynəsin? Həmən o feyilləsin. Əslində hənnəkə nə deməkdir? Qaraşda örgətmək deməkdir. Yəni belə tərzim eləsək, örgətmək deməkdir. Nə isə. Burada da nədir? Yəni Allah Rasulü sallallahu əleyhi və səlləm onu örgədir, yəni damağını hərəkət eləməyə. Və nə ilə hərəkət elətdirir onu? Xurmi ilə. Məsələn, ola bilər ki, deyəsən ki, hənnəkə, məsələn, həkimi qoysan ora, ola bilər ki, örgədir nə? Anadan yeməyi ilk olaraq, ananın halı yoxdur. Bu da yəni o feildir. Amma sadəcə burada sünnə nədir? Sünnə olduğu ilk olaraq gəlir xurma. Bu da ki, qardaşlar, Müslimdə gəlir hədis, həmən Ayşə rədiyallahu anhadan 5671-ci hədisdir. Fəilləm yətəyəssər ət-tamur. Əgər bir insan, yəni ola bilsin ki, xurma əldə edə bilmir. Nə olur? Şeyx bura deyir, şeyx bura gətirir, İmam Əhmədin qovlunu qalə Əhməd ibn Həmbəl rəhməllə tealə yəlqəhu bil əsəli səətə yulid. Deməli, nə edir? Onu balla əvəz edir. Yəni, götürür, yalatdır ona balı. Bu da ki, Muğində gəlir, 2-ci zildin 497-ci səhifə. Sonra şeyx deyir ki, فَاِلَّمْ يَتَيَسَّ الْعَسَلْ يُحَنِّكُمْ مِمَّا هُوَ حُلْف Əgər deyir, bal da əldə eləyə bilmirsə bir insan, heç nə tapmırsa, o halda nə edir? Hansısa bir şirin şey ilə ona dadızdırır. Sonra şeyxdən soruşurlar, Həl yəcuzu təhniki səbiyyə bil əsəli əvsub gəri? Şeyxdən soruşulur, caizdir mi? Yəni, uşağı balla və yaxud da ki, pəsoxla, yəni ağzına sürtmək, əgər yoxdursa. Cavab verir ki, yəcuz, olar, caizdir. Ləkin əl-aslə əl-yuhənnikə bil-tamr. Amma deyil, əsl odur ki, nə ilə? Xurmi ilə edir bunu. Fəizə ləm yucəd yuhənniku biğeyrihi mimmə huvə xülf. Əcədir, amma deyir, tapbasa deyir, o halda deyir, neyinir? Başqa nə tapsa deyir, şirin bir şey onunla bunu edir. Bu da Şeyx Abdülmuhsin Əl-Abbad, Şərh Sunan Əbi Davud, 101-ci deyil, 158-ci səhifə. Bu qaraşlar, bu övladın dünyaya gələndə qarşılamağıdır, qarşılanmasıdır, sünnəyə uyğun. Görürsünüz da, qaraşlar, yəni bu məsələlər barəsində artıq kitab yazılıbsa, və həmçində necə görür ki, sünnədə varid olunubdur, deməli, bu məsələyə diqqət yetirmək lazımdır. Bu da hamısı, yəni, nəyə gətirib çağırdır? Övladın gələcəkdə sari olmağına. Allah Rasulü s.ə.v. elədiyi bir şeydə heç vaxt ola bilməz ki, orada xeyir olmaz. Hər bir şeydə xeyir var. Və batil-batil məsələn qarşılamaqlar, təbriklər, məclislər, hansı ki olunur da bizim cəmiyyətimizdə, bu şeydə heç də xeyir yoxdur. Təsəllə, uşaq ilk, yəni ki, dünyaya gəlir, onu hansısa bir haramla qarşılamaq, haram olan
Allah'ın qadağan buyurduğu bir şeylerle karşılamak. Bu heç yanı, heç sarı yansıxası bir şey değil. Ona göre de her bir şəxsi, her bir valideyni yani bu şeylerin çəkindirəm ve Allah subhanahu teala diliyorum ki Allah subhanahu bizim halkımızı hidayet versin ve Rabbimiz bizleri sabit qədəm eləsin yani bu yolda ve bu dini sələfin fəhmini başa düşüb ona əməliyən qullarını eləsin ve Allah subhanahu teala bizim ölkəmizin əmnamanlığını qorusun ve Rabbimiz bize, bizim ölkəmizde hansı tərəflərdən hiyelər qurursa Allah subhanahu olan hiyelər öz başına çevirsin. Ve Allah subhanahu teala her birinizi qaraşda bərəkət versin. Ve Rabbimden diliyirəm ki, her birinizin evlatlarını salih qullarını eləsin. Ve kimlerin yoxdursa Allah subhanahu olan nəsib eləsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.